Marneuli Mədəniyyət Evində yeni açılmış teatr studiyası Qalaktion Tabidzenin 122 illiyi münasibətilə teatr tədbiri keçirdi. İştirakçılar Qalaktionun şeirlərini səhnədə canlandırdılar. Uğurlu çıxışlarından sonra studiya iştirakçıları belə tədbirlərlə tamaşaçılar qarşısına yenidən çıxmağı planlaşdırır. Tədbirin sonunda yerli özünü idarə etmənin nümayəndələri teatr studiyasının üzvləri ilə xatirə şəklində çəkdirdi. Marneuli Mədəniyyət Evində teatr studiyası açıldı. Bu tədbir Qalaktion Tabidzenin 122 illiyinə həsr olunmuşdu. Bu yeni studiyanın ilk tədbiri idi. Bizim yetirmələr ilk dəfə səhnəyə çıxdılar və öz sözlərini dedilər. Gələcəkdə də bir çox tədbirlər planlaşdırılır. Ümid edirik ki, bugünkü tədbir yaxşı alındı. Bu bizim üçün ilk tədbirdir. Bu studiyanı yeni açmışıq. Ümid edirəm ki, yaxşı nəticələrimiz olacaq. Bizim üçün bu böyük uğur idi. Mən bu tədbirdə mələk rolunu oynayırdım. Bütün tamaşaçılara təşəkkür edirəm ki, gəldilər. Çox xoşuma gəldi. Çox gözəl gənclikdir. Bu onların ilk addımıdır. Mən onlara uğurlar arzulayıram. İnkişaf etsinlər və daha da böyük uğurlar qazansınlar. Bizim tərəfimizdən nə lazım olarsa dəstək göstərməyə hazırıq.